Yemek kırıntılarını toplamak. Hazreti Peygamber salavatullah buyurur: Kim süfrənin kırıntılarını yesə, Allah onu bağışlayar. O Hazret Əmir el-Müminin Ali aleyhissalama buyurur: Süfrənə tökülən yeməyi ye, çünki yoxsulluğu səndən uzaq edər. O hurinin mehridir. Kim onu yesə, qəlbi bilik, hövsələ, iman və nur ilə dolar. Əmir el-Müminin Ali aleyhissalam buyurur: Süfrədəki qırıntıları yeyin, çünki onlar hər dərdin dərmanıdır. Ravi nəql edir. İmam Cavad aleyhissalamın yanında xörək yeməyə başladım. Süfrəni yığışdırdıqdan sonra xidmətçi yemək qırıntılarını toplamağa gəldi. Həzrət İmam Cavad aleyhissalam ona buyurdu: Çöldə süfrədən tökülmüş qırıntıları hətta qoyun budu olsa da toplamayın, evdə isə diqqətlə yığın.